Türkiye'nin Çanakkale bölgesinde meşe yangınları devam edir. Yerli medyanın məlumatına göre 9 kentden 1300'e yakın vatandaş yangın bölgesinden təxliyə edilib. Ərazidə mülki gemilerin ve diğer nəqliyyat vasitelerin hareketi dayandırılıb. Türkiye Səhiyyə Nazirliyindən verilen məlumata göre hadisə nəticəsində 83 nəfər xəsarət alıb. Onlardan 48 nəfəri ambulator xəstəxanalara yerləşdirilib, 21 nəfərin təcili yardım maşınları ilə ambulator müayinəsi aparılıb. Rəsmilərin bildirdiyinə göre hava şəraitinin küləkli olması yangının genişlənməsinə səbəb olur. Bölgədə yangın söndürmə və təhlükəsizlik tədbirlərinin görülməsi üçün AFAD, Meşə İdarəsi, Türk Polis Təşkilatı, Jandarma, Milli Müdafiə Nazirliyi, bələdiyyələr və özəl idarələrdən cəlb edilmiş 3000-ə yaxın işçi çalışır. Yangınların söndürülməsi üçün 26 helikopter, 8 təyyarə və 650-dən çox müxtəlif təyinatlı texnika cəlb olunub. Türkiyə Kənd Təsarrufatı və Meşə Naziri İbrahim Yumaklının məlumatına görə, yangınların söndürülməsinə 2700-dən çox şəxsi heyət cəlb olunub. Qeyd edək ki, Çanaqqalada meşə yangınları avqustun 22-sində saat 12:30 radələrində başlayıb, hələ də davam etməkdədir. Yangının başlama səbəbi barədə hələ də dəqiq məlumat verilməyib.